əzizlərinizdə hər vaxtınız xeyir olsun. Kostyum üçün artıq uzaqlara getmək ehtiyacı yoxdur. Nərimanovda Metroparkın yanında elit kirayə kostyum. Qiymətlər 20 manatdan başlayır. İş görüşməsinə getsən, bir günlük toyun, hər bir yəni ciddi tədbirlərə uyğun kostyum burada mövcuddur. Müxtəlif rənglərdə var. Qiymətlər 20 manatdan başlayır. Aşağıdan səhifəni qeyd edirəm. Yaxınlaşıb götürə bilərsiniz. Ürəyiniz istədiyi kostyum burada əldə edə bilərsiniz. Elit kirayə kostyum. Dəyərli dostlar, bir daha təkrarlayıram. Nərimanovda Metroparkın yanında elit kirayə kostyum. Burada satışı yoxdur. Heç kimsə başa düşməsin. Ancaq kirayə. Ancaq kirayə kostyum. Ürəyiniz istədiyi rənglərdə, istədiyiniz ölçüdə, istədiyiniz formada kostyumları əldə edə bilərsiniz. Aşağıdakı səhifəyə keçin. Takipte kalın inşallah.